Həmin bu yumurda deyiliydiniz. Bəli, bəli. Siz deyirsiniz ki, o mənə yalan danışdı. Düzdür mü? Bu günləri bir yalana görə övladı o vəziyyətə gətirmək olarmı? Elə qurban vermək olarmı? Buyurun. Mən onu quhamı bilsin. Mən onu yaralayıb bir gözümün pulu ilə ona toy elədim. Böyütmüşəm, toy eləmişəm. Mən ona dəfələrlə polis tutdu gətirdi. Verdim hökumətə, polis tutdu gətirdi. Dəfələrlə onu saxladılar. Dəfələrlə gəldi, 10 dəqiqədən sonra qaçdı. Axırıncı görüşündə də gəldi, qaçdı. Dəfələrlə demişəm, bax, kart, elə belə kartımın, şəxsi kartımın nömrəsini də verdim. Qızım, mən kart, pul göndər, uşağımı məktəbə yola salacağım. Keçən il olub. Bu insan mənə deyir, kim ama kartı at. Attım, Kirvəmizin oğlunun pulu yerinə. Leyla xanım. Leyla xanım, siz axı bilirdinizmi? Sizin qızınız heç yerdə, Leyla xanım, sizin qızınız heç yerdə işləmədiyi halda, sizə necə? O mənə dedi ki, mən salonda işləyirəm. Biz hazır gördüyümüzə seri danışaq. İnanın mənə, 7 salonda işləyirəm. Dedim, onda uşağımı məktəb pulusunu zadım ver, mən ona paltar alım. Allahım haqqı, mənə yaradan Allah mənə qənim olsun. Elə deməlisə. Bak, bir dəqiqə. Bu gecə rahat yatdınız. Yox, heç mən bir neçə gündə ev yiyəsində ev yiyəsində zəng edir ki, mən heç ağlamaqdan doymamışam. Ha, o qız hardan alt pul verməlidir sizə? Axana, qurban olum, gözəlim, mən axı bilmirdim, ox mənə yalan danışır, oradadır o. İnanın yalan danışdığına görə küçələrdə... Leyla xan, bir valideyn olaraq siz maraqlandınız, o övladınız harda işləyir? Üzr istəyirəm, qurban sizə. Özü danışdı. O xanım valideynlikdən xəbəri yoxdur, o başqa şeylərdən danışır. Nə olar, qurban olum, siz öz qızınızın vəziyyətini görürsünüz, harda yatır? Mən onu bilsəydim, mən onu çoxdan ilə axtarardım. And olsun Allah'a. Gəlmişdi də, niyə burdan göndərmişsiniz? Heç qucaq açmamışsınız. Saxlayırdılar da, mən neyinim ona? Siz qucaq açmamışsınız. Mən ona necə qucaq açmadım, ona görə ki, o mənə reklam qabağı da, orada da efirə zəng eləmişdi ki, mən efirə çıxsam bilirəm neyinəyəcəm sənə. Neyinədir ki? Gəldi sizə sığındı da Leyla xanım, bəs indi neyinədir? Gəldi sizə... Yəni bu insan xəstədir də, bu insana dəstək olmalısın, siz bir valideyn olaraq dəstək olmalısın, keçənə güzəş deyərlər. Neyinədir ki Leyla xanım, neyinədir sizə? Bəs neyinədir indi bir dəqiqə sizə? Bizim yanınıza baş verdi, neyinədir sizə? Mən boyda qatını çıxdı yerə. Amma məncə siz onu çırpmısınız yerə və yerdə sürünən odur. Sizə qurban olun, səhvsiz insan yoxdur bu həyatda. Bax, gözəlim, mən hər kəsin səhvi var. Sadəcə olaraq, siz onun səhvin bir valideyn olaraq bağışlamalısınız. Sizə qurban olun, siz onu bir valideyn olaraq səhvin bağışlamalısınız. Amma siz onu deyirsiniz, ya sındırıb sizi. Sizin səhvinizdən, səhviniz olmasa o uşaq o gündə olmazdı. Vallah gücüm çatmayıb. Sizin günahınızdan o uşaq o gündə. Əvvəldən axıraşımı mən evlatlarıma gücüm çatmayıb. Sizə bir sual verim Leyla xanım. Bu günləri deyirsiniz ki, onun övladı mənə şirindir, düzdür mü? Sizin öz bətininizdən əmələ gələn övlad sizə şirin deyil. Mən yalan sevmirəm. Amma onun nəvəsi sizə şirindir. Bu necə ola bilər? Mən yalan danışan, yalan adamı sevmirəm. Sual ortaya çıxır. Anam, qurban olum sizə. Onun övladı sizə şirindir. Nəvəsi şirindir. O da yalan danışan, o da sevmirəm. Düzdür mü? Bəs öz övladınız 9 ay zülmü qaranlıqda böyütmüsünüz də onu. Əziyyətlərə qatılanmışsınız, saçınızı süpürgə eləmişsiniz. Bəlkə də kimlərisə qapısında işləmişsiniz, bətininizdə olarkən, düzdür mü? Mən yandıran odur, ona qədər qucaq açmadım. Sizin öz övladınız sizə şirin deyil, bəs onun dünyaya gətirdiyi övlad necə şirin ola bilər? Mənə yandırım, mən əziyyət çəkim, onu saxlamışam hər bir zulümlə, qapılarda işləyim, onu məni, niyə məni anlattı? Mən sizə bir dəqiqə, üzr istəyirəm, bir dəqiqə. Mən, siz bilirsiniz ki, adi aparıcılardan deyiləm. Mən psixologam. Fəlsəfə elmlərin doktoruyam, dosentəm. Profesorsunuz siz. İnsanın üzünə baxanda bilirsiniz. Əsərlərim var. Və mən bir müşahidəçi kimi oturub baxıram. Əvvəllər bu anıya mən doğrudan da inanırdım. Amma indi... Hətta mənimlə mübahisə də yaradırdınız ki, bu göz yaşlarına inanmıram. Siz düz demirsiniz. İndi gördünüz mən? Açıq inanmıram. Çünki niyə görə? Biz istədiyin elədik, tapdıq, gətirdik. Burada hamı ağladı, mən də ağladım. Hamımız ağladıq. Sizə bir söz deyim. Ana nə istəyir? Bu günləri, məsəl üçün, evlatlar var ki, deyir, Allahım, atam şikəst olaydı, kör olaydı.
onu divanda uzadıydım, yedizdireydim. Və bugün tək nəfəsi gəlsə. Analar var ki, deyir Allah, balam hardadır? İnsanın bir toyuğu itəndə gecə yatmır ki, mənim toyuğum ara getdi. 2 ildir bunun qızı itib, yata bilmir. Bunun qızını gətiririk, o görüntünü versiydilər. Əli ilə bax, belə itəliyir qızı. Belə mən çəkirəm bu itəliyi. Mən çəkirəm bu itəliyi. Sizin xanımın istəyiniz nədir? Bir dənə imza atmağı. Bu istəyi. Onun tapılmağı balasına qoşmağı idi. Amma o çox... Bildim, Leyla xanım, üzr istəyirəm. Mənim xahiş edirəm, dolğun cavab verin sualıma. Sizin övladınızdan bir valideyn olan istəyiniz nədir? Mən istəyirəm ki, gəlsin övladına müqayət olsun. Bu imza atanda ki, alınmır ki, elə şey var, imza atsın. Yo, onun istədiyi bir tane şeydir. Mən pul istəyir, pul istəyir. Ancaq xanım kart verir. Ağlı başında olmayan bir insana kart verir ki, pul vur. Onun pul olsaydı, o küçədə yatardı. Özünüz nətər rahat yatırsınız. Mən onu yola qoşmamışam. Mən də onun kimi başsız qalmışam. Mən də onun kimi zulüm, onun üçün zulüm çəkmişəm. O yolların mədəti olmamışam. Ailə ilə xanım, siz yox, hər şey adamın özündən asılıdır. Bilirsiniz, onun o əsəri o xanım özü yaradıbdır. Gözəlim, hər şey özü, adamın özündən asılıdır. O xanım rəssam özüdür. Təbii ki, ilk başdan evli bir adama ikinci arvad kimi qızı verəndə belə olasıydı. Aa, bunları heç... Mənə elə gəlir ki, bax, mənə elə gəlir ki, Allah keçsin günahımdan. Belə fikirləşirəm mən. Mənə elə gəlir ki, Leyla xanım istəyir ki, mənə elə gəlir ki, Leyla xanım onun uşağın qəyyumluğunu alıb, onun uşağa ayrılan dövlət tərəfindən alıb uşaq pulunu götürsün, dilim də gəlmir. Düzdür, uşaqsın istifadə eləyəcək, özü xərcləməyəcək, uşağa istifadə eləyəcək. O öz doğma uşağına, belə layiq edə olana nətər verilə bilər elə uşaq? Yaxşı, mümkün deyil. Tutaq ki, Leyla xanım bugün var. Tutalım ki, Leyla xanım bugün var. Mən bugün varam. Ola bilər ki, efirdən sonra xəbər çıxdı ki, mən öldüm. Bu həyatdır da, bir anın içində Fatma xanım, hər şey olur. Amma Leyla xanım bugün var, o uşağın... Nə yaxşı xalaları yoxdur ona baxsın, nə dayıları yoxdur ona baxsın. Axı, Leyla xanımın heç özünə öz balaları baxmır. Doğma atası baxmayandan sonra kənar necə baxacaq? Doğma atası hələ yenə qədər studiyaya gəlmir. Valla, bizə verilən uşaqların hamısının qoşa-qoşa nənələri də var, babaları da, dayıları da. Baxan baxır, baxmayan baxır. Buyurun. Yəni, mən həqiqətən belə izləməmişdim verilişi. Mən o qızı, o səfil həyatını görəndə... Mən o postpartuna gedə istəyirəm uşağının. Bu, böyük bir əsərdir. Ona görə göstərdik ki, Fatma xanım. Bu insanın görün dərrakəsi, düşüncəsi necə yerində deyil ki, bu uşaq, bu qadın, bu ana gedib zibillikdə yatır. Bu, bilirsiniz, böyük bir faciədir. Onun öz günahıdır. Heç bir ana razı olmaz ki, evlat nə qədər pis olsa da, geçsin o zibillikdə yaşasın. Mənim sizdən bir xahişim var, o qızı həyata qaytarın. Onun ağlı, huşu, dərrakəsi yerində olsa, o adam, o deyirləri səmtini itirib. Fatma xanım, Fatma xanım, o qız bu dəqiqə hal-hazırda narkotik maddələrin aludəçisidir. Kömək eləyin ona.